şeir Şəhid Mərdanov Vaqif Ədalət oğluna həsr olunur. Allah rəhmət eləsin. Ay ellərə arxa duran igidim, namərdi gözündən vuran igidim, neyləyim, dəyişmiş zəmanə indi, əgər baş aysək düşmənə indi, rəh parçalanar, anan ağlayar. Gəlin, igid Vaqif başımda ordu, gəlin, igid Vaqif başımda ordu, qorusun düşməndən bu doğma yurdu. Əgər çəkilməsə bu bulud, duman, ürək parçalanar, anan ağlayar. Qarabağ ot tutur, alışır, yanır. Arxasında bir ərənlər dayanır. Yaslı qalsa elin baxçası, bağı, sağalamasa xalqın bu dərdi dağı. Ürək parçalanar, anan ağlayar. Ürək parçalanar, anan ağlayar.